Kanalımıza müraciət edən Nəsibə Yusifbəyli küçəsinin sakinləri Melisa Park şirkəti tərəfindən evlərinin qarşısının hasarlanmasına etiraz edirlər. Onlar qeyd edirlər ki, şirkətin işçiləri və mühafizəçiləri ilə birlikdə gələrək onlara məxsus olan evlərin qarşısını kəsməyə başlayıblar. 102 xidmətinə zəng etsələr də Nərimanova polis dairəsinin işçiləri gələrək etiraz edən bir nəfəri 16-cı polis bölməsinə aparıblar. Ətraflı video müraciətdə. Özünüzü təqdim edin. Sultanov Fəxrəddin Abbasoğlu. Aha, hansı ərazidir bura? Nəsib bəy Yusifbəyli Xançeskinin kəsinəsi. Baxın, burada bu qədər vətəndaş toplaşıb. Bu toplaşma səbəbiniz nədir? Niyə toplaşıb? Səbəb budur ki, evimizin qabağını çəkiblər, zaboru bağlayıblar. Güya burada söküntü gedir. Heç bir qonşu ilə danışılmayıb, heç bir adamla yüklənir. Heç nədən söküb gətirib bağlayıb qapıcı. Pəncərə, qapı, hamısı qabağını bağlayıb nəfəs almağa mümkün deyil. Sizin sənədləriniz var da, canlı sənədiniz, hamının var. Salam. Baxın, burada nə baş verir, niyə toplaşmışsınız bura? Toplaşma səbəbiniz nədir? Yandığımız yerdə gözünün qabağında qablar, yandığımız yerdə gəlib bağlayıb bağlayıb. Kimin gündə qalab, tərpən olayına, tərpən bu yana. Şək, hükümət edir, bax, bura bu adam haraya çıxdırmış, bu da dəmirliyik, gəlir, bax, dəmirliyik. Dünən sana verdim, indi də danışır. İndi də danışır. Canlı yayında siz birbaşa ekibəsiniz. Canlı yayında qadan alım. Dünən səninlə danışdım da sözümü dedim de. İndi bax, orada biz şifiyyəri gördüm da, evin görünü bir çəkib, qabağımızı da buradan bağlayın. Heç bir sərəncam, heç bir sərəncam yoxdur yalandan. Səhərdən polislər gəlir. Gələrdə polislər tutulur. Fəhlələrlə haküs salıb. Bir nəfər tutdular, apardılar. Burada yaşayan sakini tutdular, yəni? Tutdular burada, sonradan 16-cı bölməyə aparıb, bıraxdılar. Bəs, bax, siz 102 qaynar xəttinə zəng gəlib şikayət edirsinizmi ki, bizim evimizi? 3 dəfə zəng eləmişəm 102-yə. 102-dən də gəliblər, baxıblar, gediblər, Nərimanovdan da polis gəldi, getdi. Heç kim heç bir kömək eləmədi. O elə tikdikləri də tikirlər, bizə elə. Hələ bu danışılıq neyli olan vecinə dedir. Biz nağd elədik, 102 deyildi, biz adam ölən deyəlik. Adam ölən deyəlik, bir-birini qolunu zadırıq, qıranda onda gəldi. Elə belə şeyə düz gəldik. Vallahi elə deyildi, vallahi. Baxın, tikinti ilə bağlı burada siz dediniz ki, mənim evimi sökürlər. Elə bir sənət göstərirlərmi? Heç bir adama heç bir sənət göstərməyiblər, heç bir qonşun qapısını döyüb. Təklif eləməyiblər ki, sökürlər, ev verirlər, nə verirlər, heç bir söhbət olmayıb. Bax, bunlar, bu da qonşu, bax, bir çəri, 10 dənə qonşu, heç kimə... Bax, burada gedən tikinti ilə bağlı siz... Heç kimə təklif eləməyiblər. Heç kimə nə deməyiblər, elə sabah-sabah durmuşuq ki, buraları hamı nişanalıyıblar, nə turbalar basırdılar. Etirazımızı bildirir, gəlsənət var, nə sübut var, heç nə. Heç bir şey yox. Hörmətli izləyicilər, gördüyünüz kimi Melisa Park şimdi şirkəti yolu burada bağlayıb, səkilərin üzərində turbalar atıb, hansısa nəsə bir işlər görürlər və İnsanların yaşadığı yerdə, insanların evinin üzərində, baxın, insanların evinin üzərində bütün qaydaları, qanunları çiğniyərək, baxın, baxın, insanların evinin üzərində belə bir, demək, tikinti işləri aparırlar. Fövqəladə Hallar Nazirliyinə buranın sakinləri dəfələrlə müraciət etsələr də bu qanunsuzluğa bağlı heç bir tədbir görülmür. Niyə mani olursa çəkişə? Bax, sizin burada bu tikinti ilə aparmaqla bağlı hansısa bir sənədiniz varmı? Yox, sənədiniz varmısa? Bax, bu qədər vətəndaş burada narazıdır. Niyə bilsin? Kim icazə verir? Bana bir sənəd göstərir. Heç bir bağlı olur. O deyil, ağbaş kişidir. Yanıb, hamını da qatır qabağına, heç bir o deyil. Heç bir qonşu ilə də danışmır. O, 15 ildə oranın səkini bağlayırlar, indi də buranı bağlayırlar. İndi bundan sonra 15 ildə bu seki bağlayacaq. Baxın, getmişsiniz mi bu Melisan ofisine? Orada bir sizi qarşılaya bir söz deyən var mı? Heç kimdən danışmırlar. Gözlüyündür, lazım olsa alacaq, lazım olmayacaq. Kim deyil sizə bax bu sözləri? 10 dənə şərik var, bir nəfər tutur ya. 10 dənə şərik var. O ilə danışırsan, o gedir ofisi gəlir. Bir nəfər deyil ki. Baxın, siz yığılmışsınız burada.
etiraz bildirirsiniz. Yəqin ki bir polisə də şikayət etmişsiniz. Polis əməkdaşları gəlib bir saxlamır mı bu kimsini? Olmadı. Polislər baxdı, heç nə eləmədi. Heç kim kömək eləmədi. Heç kim eləmədi haqsız yerə bu sakinlərin heç bir icazə olmadan, heç bir kağız vermədən, bildiriş vermədən gəlib bu sakinlər narahat ediblər. Yalandan burada hasar çəkiblər. Yalandan vəzifədə oturanların adından istifadə edirlər. Adlarını mən təmirəm, özləri müfadirə oturanlar bilir kimlərin adlarını çəkirlərsə ondan istifadə edir. Haqsız yerə camatı mənim evim, oğlumu, gezləmi haqsız yerə tutub aparırlar. Haqsız yerə, mənasız yerə, haqsız yerə tutub aparırlar. Yani hamısından yalaqlar da qıraqdan durub boylanırlar. Demək burada tikintiyə etiraz etdiyi üçün sizin oğlunuz, polis əməkdaşları gəliblər və onu qanunsuz olaraq bölməyə aparırlar. Kamera qoymuşdum, oranın işçiləri gəlib mənim evimin kamerasını çökdülər, evimin içini dağıdıblar, içində işləyən işçilər icazəsi olmadan kartı basıblar, ondan sonra nə qədər pisliklər var onu eləyiblər, əllərindən nə qədər pislik gəlir onu eləyiblər. Sakinlərin hamısı narahat edirlər, hamısı. Gördüyünüz kimi izləyicilər, bax, vətəndaşların evləridir, mülkləridir və tam evlərinin qarşısında belə hasarlar çəkilir yolda və piyada səkiləri də, hətta küçədən keçən piyada səkiləri də bağlanılır. Sizin bax, bunu bağlayandan sonra növbəti addımların məqsədləri nədir, nə eləmək istəyirlər? Özləri bilər, kim bilir ki? Bunlar nə bilir, bağlayıcı olmuyor, heç deyirlər. Güya bu evlərin vidi pisti, güya yaxşı reklam vuracaqlar, yaxşı görsənəcək. Cəmaata bir işığı gəlirdi, bir işığın kəsəcələr, heç kəs yola baxmasın, hamı gitsin içəri, qapısını örsün. Biz də buradan tikinti ilə daş döşəcək cəmaatın başına. Qonaqlar keçir buradan, qonaqlar pis görürlər. Bu evlər xoşlarına gəlmir. 100 illərdir bu evlər durub burada, hamı xoşu gəlirdi, bundan sonra xoşuna gəlmir. Öz başınalıq. Öz başına alıq. Heç bir sənət deyil. Heç bir sənət də göstərmirlər, görək kim kimdir, buranın yəsi kimdir, işçilər kimdir, gəlirlər ağızlarına, gələn danışırlar, yalandan cəmatın adından istifadə edirlər, ay sənət vermişik, ay bildiriş vermişik, heç bir kəsə də nə bildiriş vermirlər, nə sənət vermirlər. Siz də bura sakinsiniz? Burada sizin bir rəhbərlikdən kimsə var mı? Onlardan bir yer yığmışam. Uzaq dur da məndə ola. Yox, burada kimsə var mı? Uzaq dur da. Yox, burada kimsə var mı sizin? Niyə ki siz? Uzaq dur. Reketsiz, nə bilim? Uzaq dur məndə. Burada var mı sizin kimsə burada rəhbərlik? Reket misən? Dəyər yerim uzaq dur. Gördüyünüz kimi hörmətli izləyicilər. Gördüyünüz kimi hörmətli izləyicilər. Baxın, burada mühafizə də deyir ki, mən deyir çox əsəbiyəm, uzaqdayım məndən. Yəni mən sizə təzyiq göstərə bilərəm, təhqir edir. Yəni toplaşıblar burada, bu adamlar bir-biri kimlərdir. Qeyd edək ki, Kanal 13 olaraq Melisa Park şirkəti ilə əlaqə saxlamağa cəhd etsək də, cəhdlərimiz baş tutmamışdır.